Yağın zamanı 9-u uşaq olmaqla 56 nəfər həyatını itirib, 64 nəfər itkin düşmüş hesab edilir. Bu barədə Rusiya Fövqəladə Hallar Nazirliyinin Kemerovo vilayəti üzrə baş idarəsinin rəis müavini Boris Dedyuxin bildirib. Hazırda yağın söndürülüb, faktla bağlı cinayət işi açılıb, araşdırma aparılır. Ticarət mərkəzində baş verən yanğınla bağlı 3 nəfər, o cümlədən obyektin sahibi saxlanılıb. Hüquq mühafizə orqanlarından verilən məlumata görə faktla bağlı 3 maddə üzrə cinayət işi açılıb. Azərbaycan Xarici İşlər Nazirliyinin sözçüsü Hikmət Hacıyev bildirib ki, Azərbaycanın Rusiyadakı səfirliyinə verilən ilkin məlumata görə ticarət mərkəzində yanğında ölən və xəsarət alanlar arasında Azərbaycan vətəndaşlarının olması faktı qeydə alınmayıb.